Allah şəhidlərimizin hamısına rəhmət eləsin, cəmi şəhidlərimizə, yerlərin ondan da olsun. Ancaq bir daha arzumuz bir də heç kimə, heç bir valideynə oğul dağı qismət eləməsinə. Şəhid atası İsmail Rzayev, 26 yaşlı cəngavər Ceyhunu boya başa çatdıran kişi. Qürur və kədər içində çaşqın, kəlmələri boğazında düyünlənən adam. Laçından olub Laçın kimi oğul böyütmüşdü. Təpədən dırnağa vətən oğlu idi Ceyhun. Zəkası, qaməti, gücü tam bir vəhdət şəkildə. Hər dəfə deyirdim ki, hər gün inşallah müharibə qurtarsın. Gələndə diz çöküb onun ayaqlarından qucaqlayacaq. Amma mənə qardaşımın tabutunu qucaqlamaq qismət oldu. Hər zəngində mənə deyirdi ki, bacı, möhkəm ol. Anamı, atamı sənə tapşırıram. Ola bilər, gələrəm, gəlmərəm. Mənə həm qardaş ol, həm bacı. Bu gün də mən onun o sözlərini yerinə yetirirəm. Deyirdi, ana, mən hərbiçi olacağım, uşaqlıqdan deyirdi o söz. Müharibədən də bir gün qabaq gəldi evə, bütün əşyalarımı gətirdi, verdi. Dedi ki, sağ salamat, mən müharibəyə gedirəm ana. Mən də dedim ki, oğul, pis olurum da, sağ nəsə olar. Dedi, yox ana, mən öldürməyə gedirəm ermənilər, ölməyə. Ceyhun döyüşlərdə də böyük şövqlə vuruşub, ailəsinin etdiyi zənglərdə Laçına bayraq saçmaq niyyətində olduğunu dəfələrlə deyib. Arzusuna çatmayıb, Şuşa uğrunda gedən döyüşlərdə şəhadətə qovuşub, Şuşa qələbəsini xalqımıza yaşadaraq. 8 gün zəngi gəlmədi, çox pis oldum. 8 gündən sonra bir dəfə zəng elədi. Mən özümü öldürdüm, dedi ki, ana, ağlam, son zəngim ağa oldu. Dedi, ana, ağlama, inşallah gələcəm, hər şey yaxşı olacaq. Onun atası Laçınlı idi, biz pərdədə yaşasaq da əslən Laçınlıyıq. Dedi, atama ürək dirək ver, atam çox pis olur. İnşallah mən sizə bir də Laçından zəng edir. Bütün videolarımda da elə onu görürəm ki, Laçın Laçın deyir. Mən nə qədərədim onu başqa sahəyə yönləndirəm, ancaq hər birini sevirdim. Ölümü ilə ölümsüzlüyə yol alıb Ceyhun. Çatdığı zirvədən isə vətən tam görünür. Bütöv şəkildə. Şəhidlərimizin görmək istədiyi tək.